Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Ve bari'il halaiki ecma'in ve ba'isil enbiya'i vel mursalin. Sümme salatu ve selamu ala seyyidina Mustafa Muhammed. Salli ala Muhammed ve ali Muhammed. Ve ala ehli beytihi at-tayyibin, at-tahirin, ellezine azhaballahu anhumu rissa ve tahharahum tathira. Mübarek cümə günündə özümü və sizləri imanlı və təqvalı olmağa dəvət edirəm. Allah sizləri və bizləri iman əhlindən qərar versin inşallah. Biz keçən iki cümədə xanım Fatimə Zəhra əleyhissalamın həyatından danışırdıq. Bugün xanım Zəhranın və əhl-i beytin həyatından bir sahəyə toxunmaq istəyirəm. Bu da dua məsələsidir, dua. Dua etməklik, Allahdan istəməklik Əhl-i Beytin həyatının ən gözəl səhvələrindən biridir. Allah Teala Qur'an-ı Kerimdə bizə buyurur ki: "İza sa'alaka ibadi anni fa inni qarib." Əgər bəndələrim məndən istəsələr, mən bəndələrimə yaxınam. "Ucibu da'vata da'i iza da'an." Məni çağıran bəndələrimin istəklərin qəbul edirəm. Ümumiyyətən dua nədir? Dua azizlik, zillət, insanı dəyərlərin inkar amilidir. Dua olmağı mümkün olmayan, qeyri-mümkün, ağla zid, insan ağlına zid, məntiqsiz şeyləri əldə edilmək vasitəsidir. Dua insanın vəzifəsin yerini tutmur. Dua cəmiyyət, fərdin cəmiyyət qarşısında olan məsuliyyətin əlindən aparılır. Dua alçaqlıq, xarlıq, xəyanət, xəyanət ləkəsini yumaq vasitəsidir. Dua nədir? Dua insanın Allahla aşiqanə söhbəti. Dua bəndənin öz Allahının qarşısında özünün yoxsulluğun etiraf etmək mənasıdır. Mən bilmirəm, bu sözləri Doktor Əli Şəriətinin "Ey ata, ey ana, biz müttəhimik, biz günahkarıq" kitabından götürmüşdüm bu hissəni. Dua yəni ki, o deməkdir ki, dua İnsanın cəmiyyət qarşısında olan məsuliyyətin aradan aparır. Dua Allahla bəndənin arasında bir aşiqanə söhbətdir. Öz daxili duyğusun, zahiri və daxili ehtiyacların Allaha bəyan eləməkdir. Biz Əhl-i Beytin həyatına baxanda, Əhl-i Beytin həyatında dua ən önəmli dəyərlərdən biridir. Bütün peyğəmbərlər, Əhl-i Beyt əleyhissalam, hər zaman Allahdan istəyiblər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah yanında elə məqamlar var ki, onu yalnız dua eləməkliklə əldə eləmək olar. Elə şeylər var ki, Allahın yanında, insan onu gərək istəməlidir. İstəməsə Allah onu insana əta eləməyəcək. O deməkdir ki, Allah insanların malik olduğu ehtiyacdan xəbərsizdir. Yox, Allah bəndələrinin ehtiyacından xəbərdardır. Sadəcə, Allah o ehtiyacları, insanın malik olduğu ehtiyacı ona istəməkliklə verir. Bəzi şeylər var, Allah onu insana istəmədən verir. Məsələn, hava və yaxud da günəş. Bizim elə dünyaya gəlməkliyimiz. Bizim heç birimiz dünyaya gəlmək üçün Allahdan xahiş eləməmişik. Allahdan istəməmişik. Amma bəzi şeylər var ki, onu Allah insana istədiyini müqabilində verir. Əgər bəndə onu Allahdan istəsə, Allah onu bəndəsinə verəcək. Və burada
istəməyinin də özünün şəraiti var. Yəni insan istəyəndə Allah Qur'an-ı Kerim'in El-Araf surasında buyurur ki, Ud'u Rabbakumu tadarru'an ve xuf ve xifiyyə və yaxud xufiyyə. Siz Allah'dan yalvarış ve sakitcəsinə istəyir. Mesela Peygamber bir döyüşlərin birində gördü ki, sahabələr uca səslə hərə bir tərəfdə uca səslə istəyir. Peygamber buyurur ki, sahabələrinə, siz yaradan Allah sizin qəlbinizdən kesənlərdən xəbərdardır. Nedir? Hərə bir tərəfdə uca səsindən Allahdan istəməyə ehtiyac yoxdur. Qəlbinizdə pıçıltı ilə Allahdan istəyin. Gör, o insanların səsi hansı qədər tonda qalxıbsa, təkdə bir var, ümumi şəkildə dua eləməkdir. Məsələn, bizdə ümumi şəkildə bir nəfər qarşıda durur, dua eləyir və cəmaat da amin deyir buna, bu başqa bir şeydir. Amma təsəvvür edin ki, məscidin birində, bir tərəfində 5 nəfər uca səslə deyir. Biri orada uca səslə dua eləyir, biri digər tərəfdə uca səslə dua eləyir. Bu, İslamda bəyənilməyən xüsusiyyətdir. Çünki insan elə şeyləri Allaha deyir ki, onu gərək insan dediyi sözü Allah işitsin, başqaları işitməsin. Allah deyir ki, məndən belə yalvarışla, sakit tonla məndən istəyin. Bu duanın ədəb ərkanlarından biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o insan ki duasının qəbul olmağını istəyir, birinci o insan yeməyin və yatacağın pak eləsin. Bizim çox zamanlar dualarımızın qəbul olmamasının və yaxud da dualarımızın qəbulunun gecikməsinin səbəbi odur ki, biz bəzən yediyimiz qidalara baxmırıq. Allah Teala Əbəsə surasında buyurur ki, Fəliyanzurul insanu ilə təami. İnsan öz yeməyinə diqqət eləsin. Bu yeməkdən məqsəd insanın gündəlik qidası da ola bilər, insanın dini də ola bilər. Sən gör, dini kimdən götürürsən. Din də mənəvi qidadır da. Və yaxud da o yeməkdən məqsəd başqa şeylər də ola bilər. O, burada zahirən yemək gəlir. Təamına da Allah buyurur ki, insanlar öz yediklər təamına diqqət eləsinlər. Yəni, deməkdə məqsədim nədir? Bu sözlərdən deməkdə məqsədim odur ki, Peyğəmbər Əhl-i Beyti bizdən hər zaman dua etməyi istəyib. Məsələn, Peyğəmbər Miraca gedəndə Allah da Peyğəmbərə deyir ki, sən məndən nə istəyirsən? Belə bir ünvan xitab edir Allah Teala Peyğəmbərə Miracda. Peyğəmbərin Miraca getməsi, yəni ki, orada Allahı görmək məsələsi durdu. Allah görünməyən bir varlıqdır. Yəni, o müayəndə görünməyən varlıqdır ki, yəni insanların gözləri Allahı görmək qabiliyyətinə malikdir. Çünki insanın görmək qabiliyyəti zəifdir. Məsələn, mən danışıram, siz dinləyirsiniz. Mənim danışdığımı eşidirsiniz, amma danışdığımı görmürsünüz. Niyə görmürsünüz? Çünki ona görə görmürsünüz, biz ona görə danışılan sözü ona görə görmürük ki, bizim gözümüzün o danışılan sözü görmək qabiliyyəti yoxdur. Məsələn, ruhu biz görə bilmirik. Yəni, biz çətin də insanın ruhu görməkdir. Ola bilsin ki, bəzi insanlar görə bilsin. Məsələn, bəzi insanlar ola bilsin ki, mələkləri görə bilsin. Ölüm əzrail görə bilsin. Bu da hər insana müəssər olmur. O deməkdir ki, onlar görünmürlər. Yox, onlar görünürlər. Bizim onları görməyə qabiliyyətimiz yoxdur. Məsələn, biz məsciddə əyləşmişik, cümə günüdür. İnsan bu məsciddə adətən mələk olar. Şeytan qapının girişindədir. İblis, Allah lənət eləsin. Biz o görə bilmirik. O içəri girənlərə qoymur içəri girməyi. Bir növ vəsvəsə ilə ki, girmə içəri. Biz məsələn, əyləşmişik burada, bizim mələklər əhatə eləyirlər. Biz mələkləri görə bilmirik. Amma o deməkdir ki, onlar yoxdurlar. Onlar burada əyləşiblər. Onlar buradadırlar. Sadəcə bizim onları görmək qabiliyyətimiz yoxdur. Gözümüzün görmək qabiliyyəti yoxdur. Təbii ki, bu bizdən məqsəd bu hamıya aiddir. Məsələn, Allah rəhmət eləsin, Seyyid Əbülqasım Xoyi olub bizdə, Azərbaycanda olub. Bizim Nəcəf alimlərindən olub. Yəni dövrünün ən yəni bir neçə il bundan əvvəl o insan dünyasını dəyişib. Bu dəhsənin birində deyib ki, Cəvahir-i Kəlam kitabı var, çox ciddi kitabdır. O kitabın müəllifi Şeyx Əli Nəcəfi deyir, can verəndə deyir, özündən gedir, özünə qayıdanda, halı özünə gəlində deyir ki, Əzrail deyir, mələklər Əzrailə dedi ki,
bu Şeyx Əli Nəcəfi, Cəvahili Kəlam kitabın yazan bu Şeyx Əli Nəcəfi İmam Cəfər Sadıq əleyhissalamın tələbələrindəndir. Onun ruhun alanda oynan yumuşaq rəftar ilə. Çünki Əzrail hər insanın o malik olduğu əqidi əsasən oynan rəftar edir. Hər bir insanın əməlinə əsasən oynan rəftar edir. Əgər can verən insan gözəl əməlli insandırsa, Əzrail ona yumuşaq rəftar eləyir. Yox, əgər dünyası nəşən insan pis əməl sahibidirsə, Əzrail ona yəni ki, başqa cür rəftar eləyir. Deyir, gördük, bunu Seyyid Əbülqasım Xoyu təfsir bəsxaric dərsində deyir tələbələrdə. Yəni, bizim belə kəramətli alimlərimiz var, belə mömin insanlar var ki, o mömin insanlar ola bilər ki, görə bilirlər. Məsələn, bizdə kəramətli alimlərdən biri, məsələn, Şeyx Müqəddəs Ərdəbilidir. Şeyx Müqəddəs Ərdəbili deyir ki, mən bir şəhərə getmişdim, gördüm yuxuda mənə deyirlər, ged filan kəs, filan məhəllədə filan kəs ölüb, ged onun cənazə namazını qıl. Deyir, getdim, tezən ayıldım, getdim həmin o istiqamətə, gördüm doğrudan bir nəfər insan rəhmətə gedib, dünyasında yaşayıb. Deyir, cəmaat gördü ki, soruşdu ki, niyə Şeyx burada sən nə gəzirsən? Dedim ki, mən bu insanın dəfnində gəlmişəm. Dedilər ki, bu insan o qədər axmaq, o qədər imansız insandır ki, onun namazını sən qılacaqsan. Dedim ki, həmən bunun namazı mənim öhdəmdədir. Deyir, cəmaat mənə etiraz edir ki, sən bunun namazını qılma yenə. Bu insan ləyaqətsiz insandır. Yəni, bu insan o qədər bir dəyərli insandır ki, sən ona cənazə namazı qılasan. Deyir, gəldim, mən deyir, bu cəmaatı dinləmədim. Bu kişiyə qüsül verildi, mən bunun cənazə namazını qıldım, gəldim bunun həyat yoldaşının yanına. Dedim ki, sənin bu ərin nə əməl sahibi idi ki, Allah məni onun cənazə namazına göndərdi. Deyir, qadın dedi ki, mənim ərim çox imansız bir kişi idi. Çox əxlaqsız bir adamdı. Eşidənlərin qulağından uzaq. Sadəcə ərim deyir, ölüm anında durdu qibliyə, dedi ki, Allah, müqəddəs Ərdəbilini bağışlamağa nə var ki? Müqəddəs Ərdəbilini bağışlamaq hünərdir, məni bağışlamaq hünərdir. Müqəddəs Ərdəbili mümin adamdır, imanlı bir insandır. Məni bağışlamaq hünərdir. Müqəddəs Ərdəbili bağışlamaq nə var? Dedi, gözlərin yumudur. Deyir, Müqəddəs Ərdəbili dedi ki, hə, o sözü ərin həyat yoldaşının o sözünə görə, bu sözü ki, ixlasla dedi, Allah məni o insanın dəfn mərasimində göndərdi. Bu, o deməkdir ki, o adama qəbir əzabı yoxdur. Yox, o adamın qəbir əzabı da var. O mənəyə gəlmir ki, o dünyasında yaşayan insana boynunda olan haqqlar götürüldü, yox. Kimlərin ki, o insanın boynunda haqqı var, Allah da o insandan onun hesabını çəkəcək. Ən azından bu insan tövbəkar kimi dünyasında yaşayır, Resulullah. Və onun da namazın, təbii ki, Şeyx Müqəddəs Ərdəbilə qıldı, icra elədi. Yəni, duanın özü, məsələn, mən bir hədis yazmışam kitabdan, burada duanın nəticəsi haqqında, mənim sözüm xanım Zəhra haqqındadır, mən bunu müqəddəmə kim deyirəm. Duanın nəticələrindən biri bax budur. Duanın nəticəsindən biri budur ki, ya Allah o insanın etdiyi duaya görə onun duasını qəbul edir. Və yaxud da Allah o insanın duasının cavabını gecikdirir, ona istədiyindən də daha üstünü müəyyən zamandan sonra daha üstünü verir. Birinci odur ki, etdiyin duanı Allah tez qəbul edir. Olur, mömin insanlar var, kəramətli insanlar var. Allah onların duasını tez qəbul edir, müəyyən məsləhət üçün. Bəzən Allah Taala tez qəbul edir dualardan biri günahkarların duasını. Günahkar insandır, Allah istəmir ki, o bəndə onu çağırsın. Nə istəyir Allah verir, da onu çağırmasın. Xoşu gəlmir Allahın o insandan. Nə baxımından əməllərinə xoş gəlmir. İmansız insandır, dəyərsiz insandır, zalim insandır, qəddar insandır. Allah onun o saat duasını qəbul edir ki, o adam bir də Allaha çağırmasın. Yox, bəzən mümin insanlar olur ki, Allah onların duasını qəbul edir. Məsələn, mən demişəm bəlkə də, Şeyx Mirzə Qumlu olub tarixdə. Bu demişəm bəlkə də, demişəm bunu. Şeyx Mirzə Qumlu Fətəli Şahın vaxtında yaşayıb. Fətəli Şah arada bir gəlib Şeyx Mirzə Qumunu ziyarət edərmiş. Günlərin birində Fətəli Şah Tehranın Quma gəlir, Qum şəhərinə. Bir üstü də Qumla Tehran arasında məsafə var. O vaxtı ataraba dövrü idi. Gəlir Mirzə Qumunu ziyarətinə. Şeyx Mirzə Qumunun oğlu da Fətəli Şaha gələn qonaqlara xidmət edir. Peyğəmbər buyurur ki, qonağın kafir də olsa ona hörmət elə. Onun xidmətində dayan. Şeyx
Mirzə Qumminin oğlu. Bu Mirzə Qummi, yəni bu Məfahatil Zinan yazan, kitabı yazan Şeyh Abbas Qummidir. Bu Mirzə Qummi başqa Mirzə Qummidir. Bu Mirzə Qummi hansı Qummidir? O gəlir, o ilan şəkil çəkilir kətdə bir nəfər. Kənd gəlir bir kəndə, bu kəndin mollası baxır ki, Mirzə Qummi gəldi kəndə və bunun burada bazarı dayandı. Deyir, cəmat da avam cəmat olur, deyir, ay cəmat. Bu Mirzə Qummi heç nə bilmir. Cəmatı yığırməsi də. Subut eləyəm, deyirlər, subut eləyəm. Deyir, Mirzə Qummi, yaz ora ilan. Yazır, ilı, anı, ilan. Durur, özü başlı bir ilan şəkili çəkir. Bu, həmin bu kəndin bu mullası, çox bilmiş, imansız. Deyir ki, ay cəmat, bu söz bunun hansı ilana daha çox oxşayır? Cəmat da kütbeyin cəmat, savasız cəmat. Cahil cəmat idarə eləmək nə var ki? Deyirlər ki, sən çək, deyir, gördünüz, bu kişi etsə bilmir. Yazı qoyulu ilə kətdir, deportasiya edilir. Gəlir İranın Qum şəhərində bu arada məskən salır, çox kəramətli insan olur və orada elmi işlərinə məşğul olur. Fətəli Şah baxır Mirzə Qumminin oğluna, deyir ki, bu kimdir bu uşaq? Deyir, bu uşaq mənim oğlumdur. Deyir, mən bu oğlumdan xoşum gəldi, istəyirəm qızımı sənə oğluna ərə verəm. Mirzə Qummi bilir, yəni alim insandır, bilir ki, Fətəli Şah bundan istifadə eləmək istəyir. Deyir, şah sağ olsun, sən haram, mən haram. Sən şahsa, mən kasıb bir adamam, mənə sən qohumluğum tutmaz. Deyir, yox, mənim qızım sənin oğlun həyat yoldaşı olacaq. Deyir, onda gedərsən fikirləşərik. Deyir, Mirzə Qummi, Fətəli Şah bir müddətdən sonra çıxıb gedir Tehrana. Deyir, Mirzə Qummi gecə fikirləşir ki, Allah, mən neyiniyim? Bu Fətəli Şahına mən qohum olsam, qıda olsam, qızım, onun qızı mənim oğlumun həyat yoldaşı olsa, biz olur qıda. Bu Fətəli Şah da zalim adamdır. Bu insan mənim gözümdən, mənim nüfuzumdan istifadə eləyəcək. Gecə durur başlayır gecə namaz qılmağa. Alimlərin gecə namazı bizim gecə namazımızda fərqlidir. Məsələn, onlar gecə namazda çox uzunca girir. Birinci, ikinci, ikiyə gedir. 30-da ixlas oxuyurlar, qədr oxuyurlar bu şəkildə. Məsələn, Molla Əbdülhadi Səbzəvari, Allah rəhmət eləsin, gecə namazında, qunutunda, vitr namazının qunutunda Cövşən Kəbir oxuyardı. Kisada yoxsa qılar, bir çox. Onların gecə namazları çox uzundur. Bəzilər məsələn mucur oxuyur, bəzilər yestaşir oxuyur, bəzilər məşğulluq, bəzilər kumil dağısı oxuyurlar. Yəni, onların gecə namazları, yəni, əgər biz qılırıqsa, yəni, fərqlidir bizdən. Gecə ayılır, deyir ki, Allah, mən bu saçımı, saqqalımı sənin yolunda ağartmışam. Bu Fətəli Şahından qohum olsam, bu adam məndən istifadə eləyəcək. Deyir, ilahi, mənim bilən çıxış yolum var. İki niyyət qılır gecə namazından. Deyir, Allah, mənim çıxış yolum budur ki, mənim oğlumun əzəlin yetişdir kimi. Oğlum ölsün. Ata ölsün, çətin doğa da bu. Deyir, başlayır təzədən gecə namazı qılmaq. İki niyyət qılır, iki niyyətdə başlayır qılmaqlığa. Dördüncü iki niyyəti qılanda, səkizinci rəkədə qılıb qutandan sonra yoldaşı gəlib deyir ki, kişi, uşağın vəziyyəti xarabdır, uşağın halı yaxşıdır. Deyir, yoldaşına diqqət eləmir. O vitrlə, şəfi ilə vitri qılır, vitrdə də yəni uzun dua oxuyur. Bəlkə Cövşən Kəbir oxuyurmuş. Səhərə yaxın bu kişi ta sübh namazına yaxın, bu gecə namazını qılıb qurtaranda yoldaşı ağlaya-ağlaya gedir səhər, deyir ki, oğlumuz dünyasını dəyişdi. Deyir ki, Şeyx Mirzə Qummi gedir səhərdə, deyir Allah sənə çox şükür. Məni şahın bəlasından qurtardı. Yəni bu cür tez qəbul olan dualar da var. Möminlərin bu cür duaları da var. Peyğəmbər buyurur ki, duanın nəticəsi odur ki, birinci, Allah o insandan duasını tez qəbul edir. İkincisi, Allah o insanın duasının qəbulunu gecikdirir. Niyə? Ondan daha üstünü vermək üçün. Üçüncüsü odur ki, Allah etdiyi duanın hesabına insandan bəlanı uzaqlaşdırır. O bəla ki, o bəlanın nəticəsi ölümdür. Məsələn, avtoqəzalar, zəlzələ. O qıda hadisələr var ki. Yəni, Əhl-i Beyt əleyhümussalamın həyatına baxanda, Əhl-i Beyt əleyhümussalam dua amilindən, dua fenomenindən belə deyir də, çox istifadə edirlər. O cümlədən xanım Zəhra, salamun ləleyhə. Peyğəmbəri, sözün deyim inşallah, Peyğəmbər miraca gedəndə, Allah Peyğəmbəri buyurur ki, məndən nə istəyirsən? Nə istəyirsən verim sənə? Yine bir evdə bir əziz qonağın gəlib, əziz qonağın. Özündə belə böyük potensialın var, deyirsən ki, qonağa nə istəyirsən sənə xidmət edeyim. Peyğəmbər də Allahın qonağı idi Meyraçda. Nə istəyirsən verim sənə. Peyğəmbər deyir ki, ilahım, mənim ümmətimin günahlarını bağışla. Qiyamətdə mənə onlara şəfa vermək
məqamı verirken ki, mən öz ümmətimi böyük günahkardan şəfa eləyim. Yəni, şəfaət hamıya aiddir. Ora Peyğəmbər buyuruyor ki, gündə tövbə eləyən insanların şəfaətə ehtiyac olmayacaq. Şəfaət ümmətin böyük günahkarlarına aiddir, bizim kimi insanlara. O cümlədən xanım Zəhra Səlamun Əliyə. İmam Həsən Əleyhisselam deyir ki, anam hər zaman mihrabda. Bura mihrabdır da. Bizdə indi başqa cürdür mihrab. Bu məscidlərdə, yəni ki, o mihrab tamam başqa, yəni ki, formada onu tikirlər, düzəldirlər. Deyir, anam deyir, mihrabına deyir, namaza duranda mən həmişə də anama diqqət eləyirdim. Deyir, baxırdım ki, anam bütün namazlarından sonra dua eləyib. Bütün namazlarından sonra dua eləyir. Deyir, mənim üçün, İmam Həsən Əleyhisselam ki, mənim üçün maraqlı budur ki, anam qonşuların adım bir-bir çağırırdı. Adım bir-bir çəkirdi. O qonşuların ki, onlar gəlirlər Həzrət Əliyə şikayət edirlər ki, xanım həyat yoldaşın Fatimə deyilən ki, ya gecə ağlasın, ya da günorta ağlasın. Onun ağlamaqlığı bizi narahat edir, bax. Yəni bu iman, yəni həqiqə Əhl-i Beytin əzəməti burada görünür. Əhl-i Beyt əleyhimussalam öz düşmənlərinə belə dua eləməyi bacarırdılar. Qonşularına xanım Zəhrə dua eləyir. Deyir, baxırdım, qohumlardan adım bir-bir çəkir. Deyir, o insanlar hamısına dua eləyir, amma heç vaxt özünə dua eləmirdi. Deyir, sonra yaxınlaşdım anama, dedim ki, ana, sən niyə hamı üçün dua eləyirsən, ancaq özün üçün dua eləmirsən? Deyir, baxdı mənə, dedi ki, oğlum, əvvəl qonşu, sonra evin içi. Bizim tərsimizdir də bu. Biz əvvəl özümüz üçün dua eləyirik, yadımda düşəndə qonşu qohum üçün dua eləyirik. Amma Əhl-i Beyt yox. Əhl-i Beyt əleyhissalam əvvəl başqaları üçün dua eləyiblər, sonra özləri üçün dua eləyiblər. Məsələn, bu xanım Zəhranın həyatının dua sahəsinin ən parlaq nümunələrindən biridir. İkinci parlaq nümunəsi nədir? Xanım Zəhra Salamun Əliyə, ona ki, mehriyə ki, verirlər Allah, yəni ki, o ruhaniyyət aləmində. Xanım Zəhra Salamun Əliyə o mehriyədən imtina eləyir. Deyir ki, Peyğəmbərə, mən istəmirəm ki, mənim mehriyəm başqa qadınlar kimi dinar, dirhəm olsun. Mən istəyirəm ki, Peyğəmbər soruşur ki, bəs sən nə istəyirsən? Peyğəmbər buyurur ki, Xanım Zəhra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mən istəyirəm ki, mənim mehriyəm qiyamət günündə məni sevənlərə mənim şəfaətim olsun. Yəni, Allah mənə elə bir məqam versin ki, qiyamətdə mən o malik olduğum məqamın müqabilində məni sevən insanlara şəfa verin. Fatimə sözünün bir neçə mənası var. Biri odur ki, Fatimə o qadına deyərlər, ona görə xanım Zəhranı Fatimədir ki, yəni o qadın ki, şər, pislik və aylıq o adəti görmürsə, o qadına Fatimə deyərlər. Fətəmə deyini qorumaq. O Fatimə sözünün bir mənası odur ki, xanım Zəhraya, ona görə Allah Fatimə adını dedi ki, xanım Fatimə Zəhra Salamulla Əleyhaya, Əleyhanın qiyamətdə onu sevən insanların qoruma qabiliyyəti olacaq. Cəhənnəm odundan qoruma qabiliyyəti olacaq. Mən sözümün sonunda bir hadisə deyim inşallah, sözümü tamamlayayım. Xanım Zəhra Salamulla Əleyha dedi ki, günlərin birində atam Peyğəmbər gəldi bizim evə. Dedi ki, qızım, yatmamışdan qabaq bu 4 dənə şeyə əməllə, 4 dənə işi icra elə. Bu işləri icra eləmədən yatma gina. Deyir, atam dedi ki, birinci Qur'anı xətm elə. İkincisi peyğəmbərləri özün üçün şəfaətçi ver. Üçüncüsü möminlərdən. Möminləri özündən razı sal, dördüncü həc və ümrəni icra elə. Dörd dənə şey. Birincisi, Quranı xətm elə. İkincisi, peyğəmbərləri özün üçün şəfaətçi bil. Üçüncüsü, möminləri özündən razı sal, dördüncü də həc və ümrəni icra elə. Deyir, atam bu sözü mənə dedi, başladı namaz qılmaqlığa. Deyir, düşündüm ki, xanım Zəhra deyir. Mən bir geciyə Quranı necə xətm eləyim, həc harda, biz harda.
Mədinin məkanası bir 4 kilometrdən çox məsafə var. Mən bu qədər möminləri haradan tapam onları, onlardan halallıq alım. Peyğəmbərləri özüm üçün necə şəfaətçi istəyim. Dur, atam namazların qıldı, ibadətini icra elədi, qurtardı. Dur, soruşdum ki, atacan, mən o dediyin əməlləri bir gecə necə eləyim? Bu əməllər zahirən çətin görünür. Dur, Peyğəmbər buyur ki, qızım, Zəhra, mən ki sənə dedim Quranı xətm elə. Quranı xətm eləmək çox sadır. 3 dəfə İxlas surəsi ki var. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yekun lehu kufuvan əhəd. Bunun bir nisadı var. Biri İxlasdır, biri Tohiddir. Biri məsələn Əhəd surəsidir, belə deyirlər. Kim bu 3 surəni oxusa, bu surəni 3 dəfə oxusa bir gecə ərzində, o insana bir Quran-ı kəriminin xətminin savabı verilir. Deyim, çox gözəl. Bəs bu peyğəmbərləri özümüzün necə şəfaətçi istəyim? Deyir, peyğəmbər buyur ki, qızım, bir dəfə deyirsən ki, Allahın salamı, salavatı, duası olsun kimə? Peyğəmbərlərə, göndərdiyi peyğəmbərlərə. Allahümme salli aləl ənbiya, belə deyək də. Bu şəkildə. Deyir, bəs möminləri necə özümdən razı salım? Deyir, peyğəmbər buyur ki, qızım, möminləri razı salmaq olsun, Allahdan möminlər üçün dua elə. Bax duaya. Deyir, Allahım, mənim qonşularımı bağışla, möminləri bağışla, möminələri bağışla. Deyir, soruşdum ki, bəs həc və ümrəni necə icra eləyim? Deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, o həc və ümrə getmək də çox sadədir. Bir dəfə deyirsən, Subhanallah, vəlhamdülillah, və la ilahe illallah, vallahu əkbər. Biz buna təsbihat-ı ərbəə deyirik. Ərbəə 4 deməkdir, təsbihli zikirdir. Burada 4 dənə zikir var. Birinci, Subhanallah. İkincisi, Elhamdülillah. Üçüncüsü, La ilahe illallah. Dördüncüsü, Allahu Ekber. 4 dənə burada zikir var. Yəni buna təsbihat-ı ərbəə deyilir. Məsələn, fiqdə var ki, insan 4 rəkət, 3 və 4 rəkətli namazlarda, 3-cü və 4-cü rəkətlərdə Fatihə surəsi ilə təsbihat-ı ərbəəni deməkdə ixtiyar sahibidir. Ya istəyər Fatihəni deyər, ya da istəyər təsbihat-ı ərbəəni deyər. Amma o insanların ki, qəza namazı var, 3 dəfə deyilməsi bunun müstəhəbdir də. Bir dəfə vacibdir, 3 dəfə deyilməsi ehtiyat müstəhəbdir. Bəzilərində ehtiyat vacibdir. Amma o insanların ki, uzun müddətli qəza namazları var, onlar bir dəfə elə təsbihat-ı ərbəəni bir dəfə desə kifayət eləyər. Amma o gündəlik namazlarda 3 dəfə deyilməsinin daha çox savabı var. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm səhərimizin dua ilə asılmağılığını istədiyi kimi, gör dua Peyğəmbər Əhl-Beytin həyatında nə qədər önəm daşıyan faktor oldusa, Peyğəmbər gecə bizləri yatanda da dua etməliyə dəvət edir. 2 nəfər insandır. Biri bütün namazlarında dua eləyəndə, biri digər dua eləyəndə. Allah Taala qiyamətdə bütün namazlarından sonra dua eləyənlər elə məqam verəcək ki, o duadan namazından sonra dua eləməyən insanlar onlara baxıb həsrət çəkəcəklər. Ən azından dua etməkliyə halın yoxdur. Bir dənə Allah məni bağışla. Məşallah, Allahumma xfirli. Və yaxud da Allah ümmətin günahlarını bağışla. Və yaxud da elhamdülillah. Bu elhamdülillahın özü bir duadır. Hədis qudsu da var, mən bunu özüm oxumuşam. Peyğəmbər buyurur ki, hədis qudsu da Allah buyurur ki, bir nəfər insan namaz qıla, namazı icra eləyə, namazdan sonra dua eləməyə, Allah mələklərə deyər ki, onun etdiyi ibadətləri vurun divara. Belə köbüt də olsa, yəni onun ibadətləri onun başına dəysin. Vurun divara. Madəm ki, bu bəndə ibadət elədi məndən, dua eləmədi, məndən öz hazətin istəmədi, onun etdiyi ibadəti mənə lazımdır. Namazın özü başdan ayağa duadır. Namazın əvvəllərini baxın, namaz sözünün özü də elə əssalat kəlməsi dua deməkdir. Yəni, mən bunu nəyə görə deyirəm? Xanım Fatimə-i Zəhra Səlamulla Əleyhanın, Əhl-Beyt Əleyhissalamın düşüncəsində dua çox mühüm bir şeydir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hətta heyvanlar uzun ələfin Allahdan istəməkdən utanmıyor. Bugün psixologiyada belə bir şey var, mən bunu deyim inşallah, sözümü tamamlayayım. Psixologiyada belə bir məsələ var, psixologlar deyirlər ki, dua etməklik insanın daxilində olan o negativ hallar, stresləri,
həycanları, narahatçılıqları aradan qaldırır. Bugün bunu psixoloqlar insanlara bunu məsləhət görürlər. Baxın, mən də bunu bir neçə dəfə məsləhət görmüşəm, eləyiblər, xeyirlərini görürlər. Biz namaz qılanlar bunu biz o qədər hiss eləmirik. Görürsən ki, insan özü də bilmədən, hiss eləmədən, heç bir səbəb olmadan görsən insanın narahatçılıqları əmələ gəlir. Şəriət onda alimlər deyirlər, getkinə dəstəmazı təzələ, təzələyəndən sonra gəl namaz qıl və dua elə. Həmin o dua etməklik insanda olan nigarançılığı, həyzanı, narahatçılığı aradan aparır. Dua bir növ insanın daxili aləmi kompensasiya eləyir. İnsanı o bəzi o narahat edici o hallardan saxlamağı bacarır. Gəlin həyatımızda dua etməkdən çəkinməyək, dua etməkdən həya eləməyək. Dua etməkliyə daimi ardıcıllıq eləyək. Çünki bugün bizim ümmətimizin duaya çox böyük ehtiyacı var. Xanım Zəhra necə ki, ümmət üçün dua eləyirdi. Biz də bugün İslam ümmətin dua etməyi yaddan çıxartmayaq inşallah. Allah bizlərə bu işdə yardımcı olsun inşallah. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu. Bismillahirrahmanirrahim. İnna a'taynakal kawsar fasalli li rabbika wanhar inna shaniyaka huval abtar sadaqallahu al-aliyyul azim.